Hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Əziz və dəyərli izləyicilər. Adil Ustad da buradadır. Salamlayıram. Xoş gəlmişsiniz Ustad. Mərhəmətli və daim aşiq olan Rəbbimin adıyla axşamınız xeyirli olsun Günel xanım. Xoş gördük sizi. Dəyərli yoldaşlarımızı da xoş gördük. Uca və mərhəmətli və hər bərabəri olmayan Allahın adı ilə bugünkü təlimimizi başlayırıq. Təlimimiz bilirsiniz də, hər birinizə məlumdur ki, Adil Ustadla PTSD təlimi nədir? Buna uyğun olaraq biz bura toplaşmışıq. Nəzərinizə onu ilk göstərirəm ki, PTSD proqramını, PTSD terapiyasını Azərbaycanda ilk və yeganə şəxs Adil Ustaddır ki, İnşallah ki, təlimini verəcək və bu lisenziya ona aiddir. İnşallah biz də lütf eləyib ondan öyrənəcəyik həmin terapiyanı və ustadın dediyinə görə ki, mən əminəm, çünki hələ bir sözündə qüsur görməmişəm indiyədək, bildirib ki, Günel xanım indiyənə qədər bütün psixoloqların öyrəndiyi terapiyaların şahıdır bu. Və mən də səbirsizliklə o təlimi gözləyirəm ustaddan. İnşallah, Allah inşallah. Buyurun ustad. Təşəkkür edirəm Günel xanım təqdimat üçün. Bir daha qoşulan dəyərli yoldaşlarımızın hər birini xoş gəlmisiniz deyirəm. Ümid edirəm ki, bu bir saat hər birimiz üçün faydalı olacaq. Əgər icazə versəz, bir dəqiqəlik mən bir şey əlavə etmək istəyirəm. Bəli, buyurun. Demək, əziz və dəyərli xanımlar, bəylər varsa, bəylər, qardaşlar, hər biri bilsinlər ki, Adil Ustad şəxsən də özü onlayn terapiyalar keçir və biz tərəfdən qatılan xanımlara, bəylərə bildirmək istəyirəm ki, yəni biz tərəfə kimsə, məsələn, Amen Akademiya və ya Amen Psixoloji Reabilitasiyaya onlayn seanslar istəsə, birbaşa biz yönləndirəcəyik Adil bəyə. Yəni sizə bu şad xəbəri verməkdə çox məmnunluq keçirdirəm. Təşəkkür edirəm Günel xanım, minnətdaram sizə. PTSD terapiya modeli deməli paradoksal zaman cədvəlli. P yəni paradoks, time, P hərfi, C fear. Yəni müalicə və yaxud da şəfa mənasında istifadə edilir. Biz ümumiyyətlə baxıb görəndə ki, xüsusilə 19-cu əsrdən ki, psixologiya artıq bir elm olaraq müstəqil şəkildə fəaliyyət göstərməyə başladı. Davamlı olaraq bunun ətrafında çalışırdılar ki, necə edək insan həyatında bir nəticəsini tapa bilək. Xüsusi bir metodlardan, xüsusi bir texnikalardan istifadə olunur. Və bu illər ərzində böyük bir yol keçib əslində psixologiya elmi özü və düşünürəm ki, keçməyə də davam edir hələ də. Lakin mövcud olan suallar var. Bu günləri biz bu suallar ətrafında istəyik danışaq ki, niyə bu qədər insan müalicə alır, amma tam sağalmır? Niyə simptomlar gedir, amma təzədən yenə qayıdır? Niyə xüsusi olaraq psixoloji dərmanlar, psixi dərmanlar çox vaxt müəyyən qədər idarə etməyə çalışır, amma prosesi, pozuntunu bitirmir? Və yaxud da bir sual da Günel xanımla şəxsi olaraq danışarkən sual vermişdi ki, bizim bu qədər işimiz var, bu qədər çalışırıq, eləyirik, biz heç xəstələnmirik, bu mənada ki, psixoloji problemimiz olmur, yəni depressiya düşmürük, narahatlığa qapılmırıq. O sualı da bitirdikdən sonra səsləndirəcəyik inşallah. Bura qədər psixoloji pozuntuların mərkəzinə simptomları qoyardılar. Məsələn, obsessiv-kompulsiv problemin simptomları nədir? Panik atakın simptomları nədir? Borderline-ın simptomları nədir? Müxtəlif şəxsiyyət pozğunluqlarında simptomlar nədir? Və başlayarlar bu simptomlarla mübarizə aparmağa. Lakin bu keşməkeşdə, bu araşdırmaların içərisində bir sıra alimlərin diqqətini çəkir ki, birbaşa simptomun üzərində yox, bəlkə gələk anksiyetinin üzərində araşdırma aparaq. Anksiyeti yəni o simptomların yaratdığı narahatlıqlar. Çünki bütün simptomlar o zaman disorder olur ki, o zaman pozuntu olur ki, şəxsdə iztirab yaratsın, narahatlıq yaratsın. Çünki iztirab və anksiyeti yaratmayan bir simptom pozuntu hesab olunmur. Öz yoluna, öz həyatına davam edir. Hətta ola bilər ki, o simptomda olsun. Təxminən 2022-ci ildə mən doktorantura təhsilimi, PhD təhsilimi bitirdikdə belə bir fürsət yarandı ki,
PTC terapiyasının nəzəriyyə sahibi ilə Tehran Universitetində tanış olan Doktor Muhammed Əli Bəşarətli. Təxminən 25 ildən artıq bu insan klinik olaraq araşdırma aparır. Müxtəlif növ xəstəliklər və psixoloji pozuntular üzərində dağıtlaşdırılmış, məlumat yığılmış, yəni bu məlumatlar həm video şəklində, həm audio şəklində hazırlanıb və araşdırmalar aparır. Mənim diqqətimi çox çəkdi. Çünki təsəvvür edin, bir insan ki, bakalavr bitirib, magistratura bitirib ki, aranızda da yəqin ki var və yaxud da bu bizim ilk rəsmi şəkildə müqəddimə olaraq PTC-ni tanıtmaqdır və inanırıq ki, gələcək aylarda və gələcək illərdə bunu geniş miqyaslı şəkildə xüsusilə psixoloqlara, xüsusilə psixoterapiya ilə məşğul olan insanlara bu modeli tanıdaq. Həmin illər ərzində bakalavr, magistraturanı və doktoranturanı bitirən bir bu yolu akademik olaraq tamamlamış bir insan kimi sanki naümid olmuşdum ümumiyyətlə terapiyadan. Çünki yoxlamadığım model qalmamışdı, yoxlamadığım yol qalmamışdı. CBT buna aiddir, əq terapiyası buna aiddir, şema terapiyası buna aiddir, EMDR terapiyası, EFT texnikaları buna aiddir, hipnoz terapiyaları buna aiddir. Yəni bildiyim bütün növ terapiya növlərinin hər birindən bakalavr, magistratura və doktorantura mərhələsində, yəni bu illər ərzində sınavdan keçirmişdim və birbaşa da təcrübə etmişdim. Amma məni gətirib bu naümidliyə çatdırmışdı ki, artıq bir növ naümid olam ki, bu terapiya növləri mənim istədiyim o nəticəni vermirlər. Ya həddən artıq uzanmağına səbəb olur prosesin, və yaxud da yarı yolda müraciə edənin bezməsinə səbəb olur, davam etdirə bilmir. Və yaxud da bugünkü iqtisadi baxımdan insanların gücü çatmır davam etdirməyə uzanan proses nəticəsində. Sanki bunu bir Allahın lütfu bilirəm ki, mənim yolumu bir növ bu nəzəriyyənin sahibi ilə kəsişdirməsində. İnanıram ki, irəliləyən aylarda, növbəti görüşlərimizdə nəzəriyyə sahibinin özünü də cəlb edəcəyik və özü də bu sözü bizə verib ki, Azərbaycanlı izləyicilərlə görüş keçirsin inşallah. Qərar verdim ki, bu terapiya növünü analiz edim, araşdırım. Qeyd etdiyim kimi, bu artıq bir növ simptomun özünə fokuslanmır. Bəlkə o simptomun yaratdığı narahatlıq, iztirab və anksiyetəyə fokuslanır. Və bu da olduqca maraqlı bir yanaşma növüdür. Ki, bu yanaşmanı əvvəllər də araşdırıblar paradoks adında ki, məsələn, 1920-ci ildə, 23-cü ildə, 36-cı ildə Adler tərəfindən, Erikson tərəfindən, Viktor Frankl tərəfindən paradoksal nəzəriyyələr araşdırılıb ümumiyyətlə və tapıblar ki, bəzən bu belə bir texnika var ki, işləsin. Professor Muhammed Əli Bəşarət 70-80-cı illərdə Böyük Britaniyada öz doktorantura müdafiəsini aparan zamanda bu paradoksal mövzu onun diqqətini cəlb edir və bütün həyatını buna sərf edir. Xüsusilə 89-90-cı illərdən başlayaraq ki, Tehran Universitetində elmi heyətə üzv olur. Bütün ömrün demək olar ki, 30-40 ilin bu terapiya növünə sərf edir və bu modeli hazırlayır. Bu modelin digər modellərdən bir sıra fərqləndirən xüsusiyyətləri var. Hələ adında gizlənib əslində məsələ. Birincisi nə oldu? Birincisi oldu paradoks. Paradoks yəni eyni əlamətlər, eyni nişanələr ki, bu haqda irəliləyən slaydlarda tanış olacaqsınız. Və bu eyni əlamətlər öz başına deyil. Yəni əsas xüsusiyyəti budur ki, zaman çərçivəsində olsun. Yəni biz simptomların əlamətlərini təyin edirik, lakin öz başına deyil bunlar. Bu simptomları təyin olunmuş mütəxəssis tərəfindən və müraciə edən tərəfindən təyin olunmuş vaxtlarda yaşamağa dəvət edirik. Burada maraqlı bir nəzəri və fəlsəfi hissəsi də var ki, adətən klassik, yəni və yaxud da bu günlər tətbiq olunan terapiya növlərində çalışılır ki, müraciə edənə nəyisə öyrətməyə çalışsınlar, nəyisə istətməyə çalışsınlar və yaxud da hansısa emosiyaları tanımağa, onlara başa salsınlar. Lakin bizim nəzərimizdə, bizim baxışımızda hər hansısa bir psixoloji narahatlığa, psixoloji problemə düçar olmuş insana nəyisə başa salmağa ehtiyac yoxdur. Misal çəkim, bir vəsvəsə, yəni obsessiv-kompulsiv pozuntusu olan insan hamıdan yaxşı bilir ki, mən bu stəkanı 2 dəfə yumuşamsa bu stəkan təmizdir. Hamıdan yaxşı bilir bunu.
və hamıdan da çox istəyir ki, 2 dəfə yumaqla tamamlansın. Yəni məsələ nə bilib bilmək deyil, məsələ istəyir istəməmək də deyil. Lakin bu insanın əlində deyil. Obsessiv misalın ki çəkdik, bu insanın əlində deyil. Bu adam gərək 50 dəfə yuya. Biz buna deyirik məcburi davranışlar və yaxud da avtomatik davranışlar, avtomatik sistemdə deyirik buna. Yəni o avtomatlaşmış sistem bunu məcbur edir ki, sən gərək bunu yuyasan. Və yaxud da bir narahatlıq pozuntusu olan GAD, General Anxiety Disorder problemi olan insan, məsələn, övladı məktəbdən çıxıb, həmişə gəlir də elədir, yəni hamının uşağı kimi bunun da uşağı çıxacaq, gələcək və ya da səfərə gedəcək. Bu insan hamıdan yaxşı bilir ki, bunu, hamı uşağı məktəbə gedir, məktəbdən gəlir. Lakin bu qala bilmir. Əgər sevdiyi, əzizi, məsələn, səfərə gedibsə, bunu başlayacaq ürəyi döyünməyə. Buna 50 dəfə desələr də, buna dəqiqə başı ilə telefonla danışsa da, bu adam narahat. Və ya da panik atağı olan, bu günlər ən çox yayılan panik atağı olan insan hamıdan yaxşı bilir ki, bu aylar, bu illər ərzində bu hal, bu həyəcan ki gəlir, mənim ürək ritmi yerindən çıxarır, nəfəsim tutulur, əlim tərləyir, ağzım quruyur. Bütün bu hallar səbəb, yəni o mənim düşündüyüm səbəb deyil. Və ya da otağın içərisində uzanıb gərək pərdələr hamısı kənara çəkilər, pəncərə gərək açıq ola, yoxsa mənim ürəyim sıxılacaq. Bu adam hamıdan yaxşı bilir ki, bununla bir əlaqəsi yoxdur. Və hamıdan da ətrafında olan insanlar da bu məsələn başlayırlar ağıl verməyə və ya da motivasiya verməyə ki, heç nə olmayacaq, dərindən nəfəs al, yaxşı şeylər fikirləş. Elədir, adətən belə deyirdi ona. Məsələ nə onun bilib bilməməsi deyil, məsələ də istəyib istəməməsi deyil. Burada bir məsələ qalır. Əlində deyil, qeyri-ixtiyaridir bu məsələlər. Biz bu modeldə, PTSD modeldə müraciə edənlərə o yaşadığı narahatlıqları terapistin əli ilə, eyni ilə bir həkim necə ki, resept yazır, nüsxə yazır, bu formada həmin əlamətlərin rolunu oynayacaq. Bu 4 mexanizmdən keçir. Yəni elə ki, mən real vəziyyətdə qeyri-ixtiyari olaraq narahat olduğum halları gəlib süni şəkildə başladım onları yaratmağa eyni ilə, burada artıq xəstəlik qeyri-iradi olaraq mənim dünyamda, mənim psixoloji dünyamda hakimiyyəti yoxdur. Və bunlar öz başına deyil. Bunlar lazım olunmuş vaxtlarda, təyin olunmuş vaxtlarda icra olduğu üçün ikinci addım meydana gəlir. O da artıq simptomlar anksiyete anlayışından kəsilir. Yəni artıq öz mənasını itirir. Yəni eyni vaxtda mənim bu narahat olduğum məsələlər qeyri-ixtiyari idi. Bu təyin olunmuş məsələn 10 dəqiqələrdə ki, mən gəlirəm rol oynayıram və bunu mənə terapistim, bunu mənə həkimim icazə verib ki, bu 10 dəqiqələrdə gəl oyna. Baxıb görürəm ki, burada simptomla o anksiyeti, o narahatlığın əlaqəsi kəsilib. Maraqlı halda burada baş verir adətən. Biz pasiyentlərimizdə bunu müşahidə edirik. Məsələn, bir 5 dəfə, 10 dəfə etdikdən sonra gəlib deyirlər ki, gülməli gəlir bu davranış mənə, ki, mən nağaram. Və yaxud da mən bunu niyə edirəm? Və yaxud da qayıdır deyir ki, mən bu tapşırıqları edəndə baxdım, gördüm ki, həyatımda hər şey mənim əlimdəymiş, həyatımın məsuliyyəti mənim boynumdaymış. Bu kimi biz və ya digər, yəni buna bənzər biz məruzələr alırıq növbəti seanslarda. Bu da nə deməkdir? Bu da üçüncü mexanizmin işləməsini göstərir. Yəni artıq simptom öz mənasını itirib. Yəni həmin o işləri, həmin o həyəcanları, narahatlıqları eyni vaxtda mən yaşayırdım, ürəyim gəlir ağzıma. Lakin indi özüm öz ixtiyarımla eləyirəm bu 10 dəqiqə ərzində. Bir müddətdən sonra baxıb görürəm ki, əvvəlki məni yandırmır, əvvəlki məni panika salmır. Nə baş verir? 4-cü mexanizm işə düşmüş olur. Yəni burada artıq simptom öz mənasını itirib, öz möcüzəsini göstərib və 4-cü addım ki, bizim əsas istədiyimizdir ki, ego, superego və id anlayışı ki, insan şəxsiyyətinin 3 hissəsidir və burada sanki id bizim psixoloq asistantlıq proqramında olan yoldaşlar bilirlər, bəlkə də aramızda bizim yoldaşlardan da əlavə digər psixoloq yoldaşlar da varsa bilirlər ki, idin işi ərköyünlük eləməkdir. Biz onun adını qoyduq uşağı mən, körpə mən. Onun işi nadiclik eləməkdir, küsməkdir. O bizim bir hissəmizdir, psixikamızın bir bölümüdür. Bir də super ego var ki, o da içimdə olan qanunlardır. İçimdə olan, onun adını qoymuşuq, valideyn mən, nəzarətçi mən. Bir də olsa da ego var ki,
bir növ məni ətraf mühitlə əlaqələndirən, mənim psixologiyamı münasibətlərdə özümlə, dərkimlə, şuurumla əlaqələndirənlər ki, bu keşməkeşdə, bu psixoloji pozuntuda, bu keşməkeşdə ya idin hakimiyyəti mənim psixikamda hakim olub, belə olan halda adətən bu pozuntu, yəni belə bir hal yaşananda bu insanlar küsəyən olurlar. Gözün yaşını saxlaya bilmir, münasibətdə dərhal kənara çəkilir, özünü ifadə edə bilmir. Yəni eyni o uşaq kimi necə qısılır qalır. Yox, əgər super ego bölümü yüksək olursa, əsəbləşir, aqressiv olur, özünü kontrol edə bilmir və yaxud da obsessiv-kompulsiv olur və yaxud da perfektizm, mükəmməlliyətçilik özündə göstərir. Yəni əvvəl bundan tələbkar bir, belə deyək də, valideyni var idi. Artıq özü böyüyüb, o tələbkar özü olur. Özü ona imkan vermir ki, sanki davamlı oturub onun üzərində hakimiyyət. Bütün bu proseslərin içərisində elə ki, artıq xəstə xəstəliyə qələbə çala bildi, yəni anksiyeti ilə simptom arasında bağ qırıla bildi, nəticə etibar dördüncü mexanizm olan egonun güclənməsidir. Egonun bu psixoloji dünyada id və super ego arasında əzilmədən özün bərpa edib onun yerinə oturdurmasıdır. Və bütün bunlar hər biri çox etik cəhətdən nə şuurlu, kognitiv olaraq kiməsə, nəyisə öyrətməyə çalışır ki, deyək ki, sən məsələn get belə elə. Adətən biz digər terapiya növlərində bəlli bir protokol var, bəlli bir məsələ var ki, biz istəyirik ki, dərhal müraciə edəni həmin o protokola salaq, həmin o yazılmış qaydalara və qanunlara salaq. Lakin bu terapiya növündə terapist o qədər mahir olmalıdır və psixoloji problemi tanımalıdır və ustalıqla mühəndis kimi, riyaziyyatçı kimi bir həndəsi cədvəl qurmalıdır və tanımalıdır xəstənin, xəstəliyin və ayırd eləməlidir xəstə ilə xəstəliyi ki, bunlar birbirindən ayrıdır. Bir xəstə var, bir xəstəlik var. Sanki bir ringin içərisində davamlı olaraq bu ikisi döyüşdədir. Və adətən də bizə müraciət edən pasiyentlərdə xəstəlik xəstəyə qalib gəlib deyə, davamlı onu əzir deyə gəlib bizə müraciət edir. Belə olan halda bizim etik və peşəmiz olaraq bizim işimiz nədir? Pasiyentimizi öz komandamıza almaq və o ringin içərisində ona düzgün koçluq edib, düzgün terapiya verib, düzgün nüsxə və resept yazıb onu gücləndirməkdir ki, nəticə etibarıyla o ringdə xəstəliyə qələbə çala bilsin. Elə ki, xəstəliyə qələbə çala bildi və bu xəstəliyin də adı özündə olan narahatlıqdır. Yoxsa bizim hər birimizdə bütün psixoloji simptomlar mövcuddur. İstər sağlam olaq, istər qeyri-sağlam olaq. Bütün psixoloji dizorderlər, bütün simptomlar, əlamətlər hər birimizdə var. Niyə mənə təsir edir və başqasına təsir etmir? Günel xanımın da sualı buydu. Bu qədər işlər gördük, biz heç yorulmuruq, depressiyaya düşmürük, özümüzə qapanmırıq. Niyə belə olur? Biz bunu bu cür adlandırırıq. Baxın, sanki bir ərazi gözünüzün qabağına gətirin, dağətəyi bir ərazi gözünüzün qabağına gətirin. Adətən yağışdan sonra belə bir yamaclar palçığa bürünür. Bu palçıqda sanki bütün insanlar yol gedirlər. Hər birimizin ayağında müxtəlif geydiyimiz ayaqqabılar var. Hər birimizin geydiyi ayaqqabılar var. Lakin bu hərəkət, yəni o dağın yamacında, həmin o yağışlı, palçıqlı yer, hamı bərabər hərəkət etmir. Hamı eyni cür, eyni formada hərəkət etmir. Bəziləri, məsələn, heç palçığı nəzərə almadan ayaqların basırlar 1, 2, 3, belədir, palçıq dizinə qədər gəlsə də yoluna davam edir. Lakin bəziləri birinci addımında ilişib qalırlar. Bu da ondan irəli gəlir ki, İnsanların psixoloji istedadları, personal istedadları, şəxsiyyət növləri eyni bərabər deyil. Bəzən biz həmin o palçıqda ki, adını qoyaq simptomlar, ayağımızda bot da olsa və yaxud da şəpit də olsa, başmaq da olsa, biz yeriyib gedirik bəzən. Amma bəzən görürsən ki, yox, ilişib qalır bəziləri. Bu da aiddir buna görə ki, istedadlar fərqlidir. İnsanların yapışması fərqlidir və bunların heç birinin, məsələn, inanclı cəmiyyət elə bilir ki, xüsusi bir duanla, xüsusi bir zikirdən bunlar həll ola bilən şeylərdir.
Təbii ki, onların hər birinin müsbət təsirləri var. Biz çalışırıq ki, ümumiyyətlə mənəvi spiritualizm mövzuları ilə klassik və müasir psixologiyanı, elmi psixologiyanı birləşdirək. Lakin bunlar bir-birlərini əvəz eləmirlər. Bunların hər birinin özünü öz yerində həll olmalıdır. Yəni mənim pasiyentim var ki, məsələn gecə namazı qılandır, məsələn hafiz-i Qurandır. Yəni bunun əlaqəsi yoxdur ki, bu insanlar psixoloji problemə düçar olmasınlar. Bunlar olur, baş verir və baş verəcəkdir. Yaxşı, bu PTSD terapiyası, paradoksal time care nəzəriyyəsi və yaxud da modeli kimlər üçündür ümumiyyətlə? Əvvəlcə bunu deyim ki, bir sıra kateqoriya var ki, onlar üçün deyil. Məsələn, hər hansısa bir fizioloji və bioloji səbəbdən davranış və koqnitiv, şüurlu olaraq problem yaşayan insanlar. Yəni bunlar kimlərdir? Məsələn, kəllə-beyin travması alıb və yaxud da Alzheimer'dir, demansın özüdür və yaxud da şizofreniyadır. Bunlar artıq birbaşa hormonal və sinir sistemi ilə əlaqəli olan bir şeylər deyə ümumiyyətlə bu sahəyə daxil deyil. Digər bir kateqoriya o insanlar ki, zaman onların üzərində işləmir. Kimlərdir onlar? Məsələn, davamlı məst olan adamlar, davamlı narkotikdən istifadə edib hallı olan insanlar. Çünki onlar zaman anlayışı yoxdur deyə gəlsinlər bizim ixtiyari olaraq rol oynayacaqları vəziyyət ki var, onu icra edə bilməyəcəklər deyə ona görə ümumiyyətlə bu kateqoriyadan çıxırlar. Avtomatik, yəni silinir ki, onlara aiddir. Lakin onu nəzərə almasaq, bir çox psixoloji pozuntular üçün çox güclü nəticə verir. Əxlaqlı da buna görə ki, nəyisə təhmil eləmir, nəyisə kənardan yükləmir. Hər şəxsin, hər müraciə edənin öz xəstəliyindən şirə çəkir. Necə ki, biz bu günləri peyvənd olduq, gedirik antivirus vurmağa, virus əleyhinə. Bizə vurulan o peyvənd, o antivirus, virusun özündəndir. Bu növdə terapiya modeli virusun, yəni məndə olan problemin, anksiyetinin, narahatlığın özündən çəkilir və özünə vurulur. Və ona görə hər biri fərdi yanaşmadır bu. Və burada olan terapist çox qiymətli və əvəz olunmaz bir terapistdir ki, müraciə edəni dinləsin. Yəni terapiya boyunca aktiv şəkildə dinləyə bilsin, eşidə bilsin dərdin. İkincisi, struktur verir əlinə. Yəni bir nəzmi var, nizamı var. O nəzmdən, nizamdan çıxmır. Və bu da alyans qura bilir, etibar qura bilir müraciə edənlə terapist arasında. Daha sonra iqtisadidir. Ona görə ki, uzanmır seanslar, 30 seans, 60 seans. Adətən bizim müşahidələrimiz bunu göstərir ki, anksiyeti, panik, obsessiv məsələlərdə 6-8 seans, şəxsiyyət pozğunluqlarında və yaxud da ağır depressiya hallarında 10-15 seans arasında tamamilə bitir. Və bunlar qiymətlidir ona görə ki, qeyd etdiyim kimi, nəyisə kənardan, yəni xəstənin özündə olmayan məsələləri ona nəyisə öyrətməyə çalışmır, ona nəyisə motivasiya edib istətməyə çalışmır, öz xəstəliyinin şirəsindən çəkib özünə nüsxə yazaraq və təyin olunmuş vaxtlarda egosunun bərpa edir. Bütün bunlar hamısı mənim bu sistemə, bu modelə gəlməyimə və bunun zaman ayırıb, vaxt ayırıb, xərc ayırıb, həm iqtisadi baxımdan, həm zaman baxımdan, enerji baxımdan vaxt sərf edib bu nəzəriyyəni superviziyasını keçmək və Azərbaycanda, həmçinin Türkiyədə təmsilçi olaraq tətbiq etməyinə lisenziya qazanmışıq. Düşünürəm ki, bu bizim ilk görüşümüzdür, faydalı olacaq yoldaşlar üçün. Həmçinin biz baxıb görürük ki, digər terapiya növləri, məsələn, kənarında art terapiyadan istifadə edir. Əq terapiyası yanında məsələn CBT-dən də istifadə edir. Kənarında hipnozdan istifadə edir. Yəni hərəsindən biraz götürmək istəyir. Lakin bu modeldə başqa heç bir şeyə ehtiyac yoxdur, heç. Bəlkə tələb edir bunu ki, xalis şəkildə bunu icra edir. Yəni özü özlüyündə, tək-təkliyində nəyisə əvəzləyicisi lazım deyil. Yəni kənarında filan şey olsun ki, bu işləsin deyil. Özü özlüyündə müstəqil birbaşa simptomları və anksiyetini həll edir. Təşəkkür edirəm burada olduğunuz üçün, dinlədiyiniz üçün. Ümid edirəm ki, fürsət olar və bu terapiya növün cəmiyyətimizdə daha yaxşı nəticə vermək adına həm terapist yoldaşlarımıza tanış edək, həmçinin maraqlı hissəsi budur ki, terapiya bitdikdən sonra, indi 6 olacaq, 8 olacaq, 10 olacaq, bitdikdən sonra hər bir müraciə edən özünün terapisti ola bilir. Yəni sonuncu seansda biz artıq müraciə edənə özünə səlahiyyət veririk ki, artıq mənə ehtiyac yoxdur. Əgər belə hallar olsa, sən özün özünə tətbiq edə biləcəksən. Çünki daha rahatdır.
özlərində icra edə biləcəksən. Bu qədər əxlaqlı və etik terapiya növüdür. Təşəkkür edirəm dinlədiyiniz üçün. Minnətdaram hər birinizə. Buyurub suallarınızı müzakirə edə bilərik. Dəyərli xanımlar, Aqil bəyin əlavə etdikləri bu qədər. İndi isə sual-cavab mərhələsinə keçirik. Kimin sualı varsa zəhmət olmasa əl qaldırsın, bir-bir dinləyək. Aqil bəy, belə bir sual gəlib, əgər icazəniz olsa verərdiniz. Niyə insanlar hər biri məsələn nə isə istəyib atılırlar da iş həyatına, ümumən nəyəsə çox istəyirlər və atılırlar. Amma bunun sona qədər səbirlə çox cüzi bir faizi gedib çıxır. Çoxsu müəyyən bir etaplarda artıq dayanır və yenidən o addımı atmağa çətinlik çəkir. Bunun səbəbi nədir? Bir çox səbəblər ola bilər bu məsələnin və ilk növbədə bu insani bir haldır. Biz robot deyilik, sistem deyilik ki, məsələn, ChatGPT deyilik ki, davamlı nə isə ondan soruşaq, o da gecənin saat neçəsi olsun bizə cavab versin. Biz insanıq və emosional bir varlığıq, duyğusal bir varlığıq. İnsanıq, təbiətin gərəyi budur. Birinci də bunu dərk etməliyik. Yəni, özümüzdən robot davranışı, gözləntisi olmamalıdır. Ki, adətən görürük ki, bilmirəm, əlbəttə buna gərək, yəni indidən gərək diaqnoz qoyulmasın, bu özü yanlış olar ki, lakin təcrübəmizə əsasən bu sualı ünvanlayan insanlarda mükəmməlliyətçilik xüsusiyyəti biz görürük ki, özlərini daha yaxşı etməyə çalışırlar. Yəni, özlərindən heç vaxt razı deyirlər öz performanslarına, öz fəaliyyətlərinə. Qeyd etdiyim ki, bu hal özü insani bir haldır. Lakin niyə eləyə bilmirəm, əgər uzun müddət və bu mənim həyatımda problem yaradırsa, o problemi biz aradan qaldırmalıyıq. Disorder o zaman disorder olur ki, baxıb görür ki, məndə olan hal, narahatlıq, problemdir. Yəni, hamı kimi deyiləm mən. Yoxsa hamı kimi olsaydım, problem deməzdim ki buna. Deyərdim ki, həyat tərzidir, hamı da belədir. Elədir. Yəni, bir norm var, biz var bir norm, yəni normativ. Yaxud da şəriət dilindən var bir ürfün nəzəri. Elədir. Deməli, məndə olan bu normativin aşağısındadır. O zaman buna narahat edirsə, məsələn, bu günlər bu sualı verən insan ki, ertələmə məsələsi var məndə, ertəliyirəm işlərimi və gəlib tapılsa ki, bu ertələmə mükəmməlliyətçilikdən, perfektizmdən doğan ertələmə deyil. Yəni, özün əlavə şeylərlə yükləmək deyil. Ola bilər bu insanda gizli depressiyanın əlaməti olsun. Bu yoxlanmalıdır. Əgər gizli depressiyanın əlaməti varsa, o təyin olmalı. Yəni, təyinat önəmlidir burada. Və o təyinata uyğunda biz həll yolu verə bilərik ki, əgər mükəmməlliyətçilikdən doğandırsa nə etməlisən, əgər depressiyadan doğandırsa nə etməlisən. Bəzən də olur ki, şəxsiyyət baxımından mən beləyəm. O bəzi adamlar var, məsələn, su içsə də deyir ki, mən kökəlirəm. Eşitmisiniz də? Məsələn, bir də var, nə qədər yesə də kökəlmir. Elədir? Yəni, onun fizioloji olaraq yapısı odur. Bəzən bizim psixoloji olaraq da bir tipimiz var hər birimizin. Biz bu deyirik xolqu şəxsiyyəti, şəxsiyyətin etik tərkib hissəsi. Bu da ya genetik olur, ya ümumiyyətlə özü ilə gətirdiyi olur bu dünyaya. Axır ki, baxmaq lazımdır, onu narahat edən nədir bu prosesdə və kökü hardadır, ondan sonra professional olaraq müdaxilə edib həll etmək olar. Digər bir sual var. Salam, mən çox gecələr yuxuya getmədən keçmişdə olan pis hadisələr yadıma düşür. Niyə o vaxt aciz oldum deyə götür-qoy edirəm. Siz cavab verin Günel xanım. Gecələr insan özü ilə bütün gün özünü bayaq mən vurğulayır demək. Biz o qədər iş həyatına qatılırıq, o qədər beynimizi bəzən sustururuq ki, ora qaç, bura qaç, bura qaç. Gecə isə insan düşünməyə başlayır. Çünki tam özü ilə baş-başa qalır və düşünmə baş verir. Ona görə də bu hadisələr yadına düşür və aciz oldum deyə götür-qoy edir. Artıq fərqindədir ki, həmən ərəfələrdə özünü qorunmayıb, müəyyən bir özgüvənsizliyi olub. İndi isə bunun fərqindədir. Amma nə qədər hal-hazırki dönəmdə bunu başa düşəndən sonra özünü qoruya bilir, onu artıq biz Qadir Səfərli səhv eləmirəmsə özündən eşitmək istəyərik. Nə nəticə çıxardı? Bunu artıq götür-qoy edir də aciz olmuşam, bunu etməməlidir. İndiki hal-hazırki dönəmdə özünü necə qoruyur belə hadisələr qarşısında və nə üçün keçmişə qapılıb qalır? Salam Günel xanım, axşamınız. Aleyküm salam. Kimlə danışırıq? Hər birinizi Qadir Səfərli Aygüllərdən. Hal-hazırdakı ilki devirdə də elə həmin olan hadisələr qabağında demək olar ki, susmaqla o qədər də özümü qoruya bilmirəm. Kimisə xətrinə dəyərəm deyə, kimisə həmin qəlbini qıraram deyə, özümdən böyükdür deyə yolunu gözləyir, amma sonra o mənim içində böyüyür. Yuxumu da qaçırdır, heç yatmağa da imkan vermiş.
Aygün xanım, əvvəlcə bu mövzuda ümumi olaraq məsələn keçdiyiniz bu həyat yolunu bilməyiniz lazımdır sizin. Yaşınızdan başlayaraq, ailə tərkibindən başlayaraq və əgər deyə bilsəz ki, sizi bu hadisədə, bu halda narahat edən nədir ümumiyyətlə? Ya istəyirsiniz nə olsun? 32 yaşım var, ailəliyəm, bir evladım var, yoldaşım hərbiçidir. Evladımın qanla əlaqəli və baş ilə əlaqəli bir neçə sağlamlıq problemləri var. Həmin o problemlərdir məni yoran. Niyə bax kimsə deyəndə ki, həkimə aparma, niyə mən cavab vermədim və ailə içində özüm qaynatayla, elçi, qayın və onun uşaqları ilə birlikdə yaşayırıq. Evdə çoxdur, mənim yoldaşım uzaq yerdə olduğuna görə, orada da yaşayış olmadığına görə Qarabağ bölgəsindədir. Ona görə mən yanında ola bilmirəm. Orada ailə daxili problemlər olanda, məsələn, mən eğitimin o xasiyyətinə o qədər xoşum gəlir ki, söz deyirlər, qayıdır, cavabını verir, amma çox artıqlamasına verir. Mən də o dərəcədə xoşlamıram. Cavabını verir, söz deyir, amma mən yox. Olur, içmə qapanıram, gedirəm, heç nə demirəm, bir şey eləmirəm. Amma sonra görürəm ki, yox, mən niyə eləmədim, səhv elədim, gərək eləyərdim. O suallar məni yorur. Və övladımın sağlamlıq problemlərlə də yanaşı, yoldaşımın ailəsi həmin vaxtı gizlətdiyi üçün, yoldaşımda olan problemi demədikləri üçün övladımda da həmin problem baş verdi. Onun da nifrəti var içində. Nə qədər olsa da bağışlaya bilmirəm. Və bu problemlər məni həddindən artıq yorur. Sizi ən çox yoran fərdi olaraq, şəxsi olaraq bu halı yaşamağınızdır, yoxsa ailə münasibətidir? Bu halı yaşamağım. Nə üçün yaşadım? Nə üçün bir vaxtı verildi, nə üçün? Evladımın problemini də özüm gizlətdim. Demədim ki, bilməsinlər. Bütün belə ailəmə cazı gəndilər ki, ay bu oldu. Evdə olan hər bir şey, ümumiyyətlə, yemək yeyildi, çay içildi. Ona qədər telefonlar, ya üzbəüz görüşdə hamıya deyəndilər. Ona görə onu da qapalı saxlamışam ki, o da məni həddindən artıq yorur. Niyə mən demədim ki, mənim övladımın problemi olmalıdır, günahkar sizsiz, ya nəsə. Düşünürəm bu fərdi artıq seansın mövzusuna daxil olacaq. Əgər Günel xanım daha sonra uyğun bilərsə, bu mövzu ətrafında işləyərlər. Həm də bugünkü görüşümüzün mahiyyətindən çıxacaq. Lakin bu məsələ, əgər vaxt ayırsanız, xüsusilə mən tövsiyə edərdim ki, bu cür hallarda əgər razı sala bilsəniz, cütlüklə terapiya gedərsə, çox gözəl də nəticə verəcək. Bir növ həm yontalanma olacaq hər iki psixikada, hər iki şəxsiyyətdə, həm həyat yoldaşında, həm də bəzilərində artıqlar var, onlar kəsilməlidir, bəzilərində əsiklər var, bərpa olmalıdır. Cütlük terapiyasına bunun nəticəsi yaxşı olar, amma fərdi şəkildə də bir növ özgüvənin bərpası, həmin o bizim dördüncü mexanizm ki var idi, egonun güclənməsi, egonun bərpa olunması, bu üçün də bir yaxşı konsultasiya alıb, yəni ətraflı təhlil olunub, onun antivirusun, onun peyvəndin hazırlayıb vermək lazımdır ki, geçsin istifadə eləsin. Çox sağ olun, çox təşəkkür edirəm. Minnətdarım. Və burada belə bir cavab gəlib ki, təlim uşaqlarla da bağlı olacaq, yoxsa yox? Sual gəlib daha doğrusu. Bəli, qeyd elədiyim kimi, burada gördüyünüz kateqoriyalar ki var, hər biri ayrı-ayrılıqda işlənməsi mövzulardır. Məsələn, şəxsiyyət pozğunluqları özü bir ölümdür ki, gərək o haqda 20 saat, 30 saat, 40 saatlıq. Depressiya özü bir mövzudur. Münasibətlər, əlaqələr özü bir mövzudur. Uşaq və yeniyetmələr də bir mövzudur. Ayrı-ayrılıqda məşğul olunan sahələrdir. Günel xanım, mənim birinci bu mövzunun hədəf özüm üçün bəlirlədiyim birbaşa bu sahədə fəaliyyət göstərənlərdir. Yəni kadrları, hal-hazırda misal üçün fəaliyyət göstərir. Məsələn, CBT-100-dən eləyir, ətdən eləyir, nə bilim, hər hansı MDR-dan eləyir. Hər hansı bir növlə tanış olub, gəlsin bu növlə tanış olsun. Çünki o insanların öyrənməsi bir 200 nəfərə öyrətmək deməkdir. Yəni bir nəfər, məsələn, bir sizin öyrənməyiniz bu o deməkdir ki, bir 1000 nəfərə fayda verəcəksiniz, 1000 nəfərə xidmət edəcəksiniz. Ona görə, belə deyək də, bu enerjini düzgün kontentə, düzgün yönə istiqamətləndirmək düşünürəm ki, daha əlverişli olacaq bilsin. Nəticə etibarən bir istəyir ki, bu cəmiyyətə faydalı olsun və kadrın və xüsusi kadrın yetişdirilməsi daha məqsədə uyğun olacaq inşallah. Bir xanım da yazıb ki, ustaddan əl çəkən deyilik, hara getsə ardınca qəsəb. Allah razı olsun, minnətdarım. Günel xanım, bir daha minnətdarım. Həm PTC mövzusunda qısa da olsa yoldaşlarla bir görüşümüz oldu. Ümid edirəm ki, faydalı oldu bu görüşlərimiz. Bugün burada tək bizdə təlim keçirilmədi. Eyni zamanda yeni biliklər öyrənildi. A1 və PTC, yəni Azərbaycanda olmayan bir terapiya haqqında məlumat
verdi ki, onun rəsmi lisenziyası ona aiddir və biz də çox məmnun olduq ki, Azərbaycanda peşəkar terapiya keçən bir ustadımız var və biz də təbii ki, yenə də öndə vurğuladığım kimi səbirsizliklə o terapiyanı sizdən almağa səbirsizlənirik və gözləyirik ki, nə vaxt sizin təliminiz başlayacaq. Və eyni zamanda da iştirakçılar əvvəlcədən bildilər, yenidən xatırladıram ki, onlayn seanslar, kim psixoloq seansı almaq istəyərsə, kimin həqiqətən də o aqil ustad demişkən bıçaq sümüyünə dirənibsə və sağalmaq istəyirsə, onlayn şəkildə mərkəzimizin bütün seanslarını Aqil bəy qəbul edəcək. Bu təlimin keçirməkdə məqsədlərdən biri də oydu ki, göstərək ki, həqiqətən də sizi onlayn seans bəzən bizə müraciətlər əsasında görürük ki, keçdilər, yola verdilər, necə bir peşəkar sizinlə məşğul olacaq, bir daha onu göstərmək istədik. Minnətdaram mən sizə Günel xanım və mərkəzinizə, özünüzə uğur və müvəffəqiyyət diləyirəm. Bu sahədə yaxşı addımlar atmaq olacaq, hansı ki, peşəkar psixoloq yetirmək naminə yaxşı bir xidmət olacaq ki, kadr hazırlanması, kadr yetişdirilməsi, hansı ki, real nəticə verə bilsin. Bir də sözü tutaranda haşiyələrə keçirilməsin, birbaşa məsələnin özəyinə, problemin özəyinə fokuslanır və o məsələni doğrudan da aradan qaldırmaq hədəfli. İnanıram ki, bizim də bu psixoloq asistantlıq proqramında olan yoldaşlar özü bir kadr kimi formalaşarlar. Həm belə bir də sizin və yaxud da ətrafımızda olan digər psixoloq yoldaşlarla həmkarlıq eləmək, asistant kimi fəaliyyət göstərmək, kimlər ki, təhsilini davam etdirib, psixoloq kimi, terapevt kimi fəaliyyət göstərmək istəyirsə, onlara da bir şərait, bir yollar hazırlayarıq Allahın lütfu ilə. Minnətdaram ki, təklifimizi qəbul etdiniz. Allah sizdən razı olsun, Allah ilminizə bərəkət versin. Nə yaxşı ki, sizin kimi öz işində peşəkar və hər an təlimini azdır belə mütəxəssislər və mən çox belə fikir verirəm o şeylərə ki, daim təlimini başlayanda uca və daim sevən Allahın adı ilə, mərhəmətli Allahın adı ilə bunlar çox böyük əslində anlayan insanlar üçün çox böyük əsərlərdir. Və sizin tələbələrinizə uğurlar diləyirəm. Həqiqətən çox şanslısınızlar ki, bugünkü gün universitetdə keçirilməyən bir dərsləri siz inanın ki, biz bunların heç birini keçməmişik. Bizə bunlar deyilməyib, bu qədər dərinliklər başa salınmayıb. Mən səhərdən dinləyirəm, o qədər sevə-sevə ki, az qalıram ki, özüm də qatılım yenidən açdığımız proqram. Allah sizdən razı olsun, minnətdarım. Çox sağ olun, minnətdarım bizdən. Dəyərli vaxtınızı bizimlə bölüşdünüz, vaxt ayırdınız və qəbul etdiniz. Təşəkkür edirəm, minnətdaram sizə Günel xanım, var olun. Gecəniz, gündüzünüz xeyirli olsun. Sizə, ailənizə, övladlarınıza, sevdiklərinizə, xüsusilə bu enerjili dolu günlərdə daxili aramlıq, daxili sülh, daxili rahatlıq arzu edirəm. Gecəniz xeyirli olsun.